Bəzən bir kəndin, qəsəbənin adını eşidərkən düşünürük ki, həmin adın məkanla bir uyğunluğu və bağlılığı var. Məsələn, Ətyeməzli kəndinin adını eşitdikdə düşünürük ki, yəqin bu kənddə heç vaxt ət yeyilmir. Yaxud Xoruzlu kəndi haqda söz düşəndə bizə elə gəlir ki, bu kənddə xoruzların sayı çoxdur. Bu kimi misalların sayını daha da artırmaq olar. Lakin, araşdırmalar nəticəsində bəzən bu kimi qənaətlərimiz heç də öz təsdiqini tapmır. Bu dəfə isə araşdırmamızı Tərtərin Bildirçinli kəndində davam etdirdik. Qədim tarixə malik olan bu kənddə cəmi 163 nəfərdən ibarət 42 ailə yaşayır. Hal-hazırda durduğumuz məkan Bildirçinli kəndidir. Bildirçinli kəndinin tarixi 1820-ci ildən o tərəfə təsadüf edir. 1820-ci ildə Qazax rayonundan, Qazax şəhərindən bura köçüb gəlmiş, məskunlaşmış vətəndaşların sayəsində yaranmış bir kənddir. Əti və yumurtası dərman sayılan bildirçin quşuna rast gəlməsək də, hansı səbəbdən kəndin bildirçin adlanması ilə maraqlandıq? Mən bu gəlin gələndə 16 yaşım vardı. Gəldim, yoldaşımın babası bu dururdu, yaşayırdı. Elə belə dedim ki, baba, niyə bu kəndin adı bildirçindir, bildirçinidir? Dedi, abala, burada kəndimizin böyrü meşə idi, kalan meşə var idi. Orada quşlar çoxdur, quşlar bildirçin quşları. Hə. Eğer bu, burada yerləşənlər, dostlar, qohumlar zəng eləyir ki, hardasınız? Deyib ki, bəl bildirçininin yaxınlığındayım, bildirçin quş adıdır, meşədədir. Hə. Ondan sonra məsələ atarçılar, gəlin elə bu kənd, burada kəs salaq adında bildirçinli qoyaq. Ona görə bu kəndin adı qalıb bildirçinli. Kətdən yaxınlıqdan keçən və illərlə bu əzəmətli çınara sirdaş olan İncə çayının zümzüməsi artıq eşidilmir. Çayın qarşısı bədnam qonşularımız tərəfindən kəsildiyindən beləcə qurumuş bir yuvası qalıb. Adı qırmızı kitaba düşmüş çınar isə əzəməti ilə görənləri valeh edir. Kənd sakinləri qoca çınara qayğı ilə yanaşırlar. Hətta sınanmış bir rəvayətə görə onun bir budağını belə kim kəsərsə mütləq ziyanlıq tapar. Kənd sakinlərinin dediyinə görə ağacın təxminən 300-dən çox yaşı var. Çınar ağacının tarixi çox qədimlərə təsadüf edilir. 1820-ci ildə bura köçüb gələnlər nəsildən nəsilə ötürdüyü məlumatlara əsasən deyə bilirik ki, onlar burada gələndə bu çınar ağacının bu vəziyyətdə görübdülər. Durduğumuz bir çınar ağacı 5 qardaş adları, yəni 5 çınarın birləşməsindən əmələ gəlmiş bir şeydir. Kənd sakinləri əsasən heyvandarlıq və əkinçiliklə məşğul olurlar. Bu məkanda bildirçin quşlarının sayı azalsa da, təmiz havası və üzü gülər mehriban sakinləri insana kənd həyatını daha da sevdirir.